Son günlərin ən çox müzakirə olunan mövzularından biri ölkənin avtomobil bazarında bahalaşma olacağı ilə bağlı yayılan xəbərlərdir. Bəli, Kanal 13 komandası olaraq yayılan bu xəbərləri araşdırdıq. İlk olaraq araşdırmaya Bakı və Sumqayıt maşın bazarlarından başladıq. Bugün ölkəmizin daxili bazarında mühərrik həcmi 1.5 litrə qədər olan avtomobillərə ciddi tələbat artıb. Əsasən, ekonom sinifdə olan bu avtomobillərin ikinci əl bazarı olduqca aktivdir. Bugün isə maşın bazarında müşahidələrimiz zamanı müzakirə olunan məsələ Gömrük Komitəsinin yaxın zamanda tətbiq edəcəyi yeni gömrük rüsumlarıdır. Yayılan məlumata görə ölkəyə gətirilən avtomobillərin gömrük rüsumlarında artım gözlənilir. Düzdür, hələ ki rüsumlar qalxmayıb və bu məsələ Milli Məclisdə müzakirəyə qoyulmayıb. Amma artıq maşın bazarlarında geniş müzakirəyə səbəb olub. Hətta bəzi şəxslər var ki, artıq indidən öz avtomobilinin qiymətini süni şəkildə artırıb. Gömrük Komitəsinin müntəzəm açıqladığı rəsmi rəqəmlərə görə 2021-ci ildə ölkəyə ikinci əl rekord sayda avtomobil gətirilib. Əsasən bu gətirilən avtomobillər Amerikadan qəzalı formada alınır və ya Avropa bazarlarından gətirilir. Qeyd olunan həmin avtomobillər 5, 10, 15 yaşında olur. Xarici ölkə bazarlarında azərbaycanlı alıcılar tərəfindən ikinci əl avtomobillərə ciddi tələbat yaranır. Bu tələbat da öz növbəsində həmin ölkələrdə qiymət artımına səbəb olur. Bəli, araşdırmamıza qiymət artımına səbəb olacaq ikinci və ən vacib amillərdən biri ilə davam edirik. Xarici ölkə maşın bazarlarındakı qiymət artımı. Belə ki, Avropa və Gürcüstan bazarında ilin əvvəlində 2000 manata təklif olunan ekonomi sinif avtomobili hal-hazırda 4000-5000 manata tapmaq olunur. Arada yaranan bu böyük qiymət fərqi isə öz növbəsində ölkəmizdəki daxili avtomobil bazarına təsirsiz ötüşmür. Misal üçün, Avropa bazarında bugün alınan ikinci əl avtomobil 500 avro belə bahalanarsa, bu ölkəmizdə həmin avtomobilin 1000 manat daha baha satılması ilə nəticələnir. Çünki hal-hazırda 1 euro 2 manata bərabərdir. Bu yaşanan bahalaşmaların fondunda ölkəmizə illər öncə gətirilmiş ikinci əl Mercedes və BMW kimi modellərdə isə ucuzlaşma müşahidə olunur. Bu ucuzlaşmaya isə əsas səbəb hal-hazırda böyük mühərrikə malik. Misal üçün, 2.2, 2 mühərrik, 2.5 və daha böyük mühərrikə sahib Mercedes və BMW kimi avtomobillərə paytaxtda tələbat ciddi dərəcədə azalıb. Bu tələbatın azalmasına isə tək avtomobillərin böyük mühərrikə sahib olması deyil, həmçinin artıq ehtiyat hissələrinin çətin tapılması, o cümlədən qabaritləri böyük olan Mercedes, BMW kimi avtomobillərin şəhərdə parklama zamanı ciddi çətinlik yaratması ilə bağlıdır. Hal-hazırda tələbat və alqı-satqı üzrə birincilik Kia və Hyundai, Toyota kimi markalardadır. Dəfələrcə daxili bazarlarda qiymətlərin ucuzlaşması üçün Lifan, İranın İran Xadro, Ravon və digər brendlərin Azərbaycanda yığılması həyata keçirildi. Lakin bu avtomobillər keyfiyyət baxımından sürücülər tərəfindən sevilmədi və daxili bazarda ciddi bir pay sahibi ola bilmədi. Hal-hazırda gördüyünüz kimi adı çəkilən markalar əsasən müharibə iştirakçılarına, əlillərə və bəzi dövlət qurumlarına verilir. Daxili bazarda isə vətəndaşlar tərəfindən o qədər də ciddi tələbatı yoxdur. İrəliyən günlərdə ölkəmizin daxili bazarında nələr baş verəcək, sizlərlə bərabər görəcəyik.